Rəsul canım, Dəspoxtun şorbasını çəkən Rəsul can. Bismillahirrahmanirrahim. Sana sip zemini koyayım, pus mus bile. Ha, kamil diye pustu bile koyup sana. Aa, piyazam kamil. Piyazam kamil. Koyam ki soğan amada. Koyam ki soğan amada. Özden yine. Özden. Kocuyum şu düşünün kamildir kardeş. Ve cahtta gitsen kardeş. Mocerredi de bu. Hava var. Ben mocerredi yok tembeli. Arkadaş tane bir kendi taşlayan adam. Çevişki mi? Ama çevişim kadar. Çevişin şorbası değilse de. Böyle kendi yemiyordum. Yani. Böyle ki Allah. Hemmesi de ona her para. Her zade ettim kardeş. Zade etmedi tabi. Kardeş nokudum bir de mi bari? Böyle ki Allah. Nokudum yokum dediğim kardeş. Beh beh. Nokudum yerini mi attım? Beh beh. Bu da belki de hep Beytülmaliye mağa vermez. Yep doyup olmaz tümenim ben bunu. Böyle ki Allah. Ha can. Diyem Beytülmaliye mağa vermez. İnşallah. Yerimiz boş. Cərgəran ata vətəninə zamburlarının, orada bax zamburlarım qoyun oturdu. Ana, ana. Bəyəm dağay zamburlar, şorba yibdi. Bizi yəm şorbaya çağırıbdi. Sizin yeriniz yəm yerimiz inşallah. Düşü canımız olsun. Bəh, bəh. Dadaş, Abquşdun tarixçəsində baxsan, Abquşda rov atılmayamış. Pamadur qoyamış qan. Əsili, yox, pamadur nə son zadiyədə qəliyə. Zadiyə. İndi şorba deyərləri şü mü? Ava şorba deyənləri var da şey, ben noxu da bir oxu. Xoş deyərləri nə mə? İndi xoş deyənləri yemişin həmə yəqdəş, yəni var da. Əsl adı şorba da türkmən dilinə? Ava, əsl adı şorba var da. Yəni var da qaynab, qaynab. Tamam, dadı çıxıbdır. Otda pişiribsən nə bunu? Ava, bura da ot deyəm qaynatdım var da. Qovcayım ki, dadaş, inə bax. Bu qovcələrdir. Bəlikə Allah. İnə bax, qovcayı. Organik. Əsli mühəlli. Oo. Əsli mühəlli. Bəli, qocalardan. Ali məzəsi yəm vardır inşallah. Ey sağ ol qolası. Allah qovat dursun. Bəh, bəh. İyisi kurdu kanıska yayradı. Yep doyup olmaz inşallah bununla. Dadaş. Haa. Yavru rahat basın da. Bəh, bəh. Mersi, mersi. Ben qovucu. Hey şorun çövüşün eti olar da pomador yer alma həmməsi həm cərgəlanın öz nəməsi. Xalis digər cərgəlanın şorbası yörməz lan bunu. Xalis cərgəlan. Made in cərgəlan. Bismillahirrahmanirrahim. Bismillah. Bəh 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 bəh. Əcəb təmi. Əcəb rəngi. Əcəb buyi. Dudə həmişə və nar bişirəm də az zədiyədir. Nə qədər dudə az orta. Ali, həm zədə okey, maradayız. Buyam. Şorbamız. Cərgəlan atavətən, bugün çənşəmə, yəkşəmə? Bugün yəkşəmə, qardaş. Dəhum yazdam. İştəyət nəzəm yazdam, bu qədər. Bəh, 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 sizin yerinizəm yək görəli. Ali, Ali. Mersi, tamaş etdiniz, tabərnəmi bədi, fiyələn, qədər fəs.